Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağa və videoların daha çox insana çatmağı üçün bəyənib paylaşmağı unutmayın. Azərbaycan Respublikasında 105 yeni koronavirus infeksiyasına yoluxma faktı qeyd alınıb. Həmin şəxslər xüsusi rejimli xəstəxanalara yerləşdirilib. Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumatda koronavirus infeksiyasına yoluxmuş 19 nəfərin müalicə olunaraq sağaldığı bildirilib. Hazırki dövrədə ölkəmizdə 822 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 63 nəfəri müalicə olunaraq sağalıb, 8 nəfər isə vəfat edib. 751 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Həmin şəxslərdən 33 nəfərin vəziyyəti ağır, 47 nəfərin vəziyyəti orta ağır qiymətləndirilir. Digər vətəndaşların səhəti isə stabil olaraq qalır. Millət vəkili Vahid Əhmədov işsiz statusu alanlara ödəniləcək yardımın şərtlərinə münasibət bildirib. Vahid Əhmədov cənab prezidentin İqtisadiyyat naziri Mikayil Cabbarovu qəbul etdiyi görüşü xatırladıb. Ötən həftə ərzində artıq ödəmələrə başlamaq lazım olduğunu qeyd edib. Deputat ümumiyyətlə 2,5 milyard vəsait ayrıldığını, burada sahibkarlara da digər imkanı olmayanlara da vəsait verildiyini bildirib. Amma bizi narahat edən məsələ günəmuzd işləyən insanlarla bağlıdır. Onlar faktiki olaraq səhər işə gedib, axşam evlərinə 10-15 manat çörək pulu aparır. Bizi əsas narahat edən onlardır. Onlar faktiki olaraq heç yerdə qeydiyyatda yoxdur. Həmin şəxslər çoxdan qeydiyyata alınmalı və vəziyyəti araşdırılmalıydı. Deputat ilk növbədə onlara yardım olunmalı olduğunu vurğulayıb. Daha sonra elektron şəkildə məlumat göndərməyin çox böyük problem yaratdığını və yüklənmələr olduğunu qeyd edib. Vahid Əhmədov Sahil Babayevin dünənki çıxışından da bəhs edib. Və nazirin bir ailədə bir nəfər işləyirsə, digər üzvlərə yardım edilməyəcək fikrinə münasibətini isə belə bildirib. Millət vəkili həmin ailələrə baxmaq lazım olduğunu, elə ailələr var ki, cəmi bir nəfər işləyir və 250 manat maaş alır. Onun 4 ya 5 nəfər ailə tərkibi var. Bir də var ki, bir nəfər işləyir, 250 manat alır və o ailədə 2 nəfər var. Sonda Vahid Əhmədov bunları da bir-birindən fərqləndirməyin vacibliyini diqqətə çatdırıb. Aprelin 5-dən xüsusi karantin rejimi çərçivəsində ölkədə hərəkət məhdudiyyətləri müəyyən olunub. İnsanlar yalnız xüsusi icazə ilə evlərindən çıxa bilər. Daxili İşlər Nazirliyinin verdiyi məlumatlarda son bir neçə gündə 10 mindən çox insanın karantin rejimini pozduğu üçün inzibati məsuliyyətə cəlb olunduğu bildirilib. Müsavat Partiyasının başqanı Arif Acılı bu halda cəza tətbiqinin konstitusiyaya zidd olduğunu bildirib. Arif Acılı Azərbaycan hakimiyyətinin pandemiya ilə bağlı siyasəti yalnız vətəndaşlara qoyulan qadağalardan və bu vəziyyətdə də əhalini soymaqdan ibarət olduğunu qeyd edib. D18 hərəkatının rəhbəri Ruslan İzzətli isə bu cərmələrin hüquqi əsası olmadığını bildirib. Ruslan İzzətli Konstitusiyanın 28-ci maddəsinə görə hər kəsin sərbəst hərəkət etmək hüququ olduğunu, bu hüququn yalnız Konstitusiyanın 112-ci maddəsi ilə, yəni fövqəladə vəziyyət elan edilərkən məhdudlaşdırıla biləcəyini, ancaq hökumətin fövqəladə vəziyyət elan etmədiyini, çünki fövqəladə vəziyyət zamanı üzərinə düşən iqtisadi öhdəliklərdən qaçdığını bildirib. Cərmənin isə hüquqi əsası olmadığını, minimum əmək haqqı 250 manat olan ölkədə 100 manat cərmənin də heç bir məntiqə sığmadığını vurğulayıb. Qeyd edək ki, Ruslan İzzətli özü də cərmələnib və bununla bağlı məhkəməyə müraciət edəcəyini bildirib. Azərbaycanda koronavirusla bağlı tətbiq olunan xüsusi karantin rejimi ilə əlaqədar olaraq Milli Məclisin aprelin 9-unda keçiriləcək iclasında yaşı 65-i keçən deputatların əksəriyyəti iştirak etməyəcək. Ziyad Səmədzadə, Eldar İbrahimov, Fəzail Ağamalı, Əli Məsimli, Tahir Rızayev, Vahid Əhmədov və bir sıra deputat parlamentin iclasına qatılmayacaq. İclasa qatılmayacaq deputatların isə öz təkliflərini yazılı şəkildə Milli Məclisə təqdim edəcəyi gözlənilir. Qeyd edək ki, parlamentin sabahki iclasında Nazirlər Kabinetinin 2019-cu ili üzrə fəaliyyəti barədə hesabatı dinləniləcək. Hesabatı baş nazir Əli Əsədov təqdim edəcək. Xatırladaq ki, parlamentdə 27 nəfər yaşı 65 və yuxarı olan deputat yer alıb. Yeni növ koronavirus pandemiyasının yayıldığı Çinin Hubei əyalətinin paytaxtı Wuhan şəhərində karantin ləğv edilib. 76 günlük karantindən sonra şəhərin sərhədləri yenidən açılıb. Lakin şəhər daxilində bəzi məhdudiyyətlərin hələ də qüvvədə qalacağı bildirilib. Belə ki, rəsmilər növbəti yoluxma təhlükəsinin hələ də qalmaqda olduğu barədə xəbərdarlıq edib. Bugündən isə şəhərdə qatarların hərəkəti və təyyarə uçuşları bərpa olunub, magistral yollar yenidən açılıb.
Xatırladaq ki, koronavirusun ilk dəfə dekabr ayında aşkarlandığı 11 milyon əhalisi olan şəhər yanvarın 23-dən etibarən karantinə alınmış, şəhər xarici dünyadan təcrid olunmuşdu. Sağ olun daim yenilənən kanalımızı izləməyi unutmayın.